Hər gün tarix yazmaq üçün həyəcanlandığım gün. Bu səhər belə bir səhərdir. İndi həyat yoldaşım Mixail ilə Birləşmiş Ərəb Əmirliklərinə tarixi səfərə yola düşürük. Səfər hər şeydən çox xalqlar arasında sülh müjdəsini və bütün yaxın şərqdə yayılan müjdəni simvollaşdırır. Xəbər veririk ki, bu fikirləri İsrailin prezidenti İtsak Herzog öz sosial şəbəkə hesabında paylaşım edib. İtsak Herzog qeyd edib ki, Vəl-Əhd Şahzadə Şeyx Məhəmməd bin Zayed binin Sultan Əl-Nahyana dəvətinə görə təşəkkür edirik və bu tarix dəyişiklik üçün mühüm fürsət deməkdir. İtsak Herzog onu da qeyd edib ki, Əmirliyin Xarici İşlər Naziri Abdullah bin Zayedin Əbu Dabidə səmimi qarşılaması bizi çox sevindirdi və çox həyəcanlandırdı. Qeyd edək ki, İsrail Dövləti Prezidentinin Birləşmiş Ərəb Əmirliklərinə ilk prezident səfəri başlayıb.